Aznev meydanına qədər hər kəs paradı izləyə biləcək. Bunu sabahki Zəfər paradının ssenari müəllifi və aparıcısı, Əməkdar İncəsənət xadimi prezidentin fərdi təqaüdçüsü Polkovnik Abdulla Qurbani bildirib. O qeyd edib ki, rəsmi qonaqlar diplomatik korpusların nümayəndələri meydanın mərkəzindəki sektorlarda olacaqlar. Bu baxımdan hər cəhətdən ehtiyatlı olmaq lazımdır. Biz erməni kimi virusa qalib gəlmiş isə koronavirusa da birlikdə qalib gələcəyik. Amma Aznev meydanına qədər hər kəs paradı izləyə biləcək. Doğrudur, bu sevinci hamı yaşamaq istəyir. Amma yaxşı olar ki, pandemiya ilə əlaqədar vətəndaşlarımız paradı televiziyadan izləsinlər. Sabah çox möhtəşəm gün olacaq.